Bugün səhər saat 07 radələrində Qaxrayını Güllük kənd inzibati ərazisində yüksək dağlıq meşəlik ərazidə yanğın qeydə alınıb. Bir az xəbər verir ki, yanğının söndürülməsi üçün Əraziyə Fövqəladə Hallar Nazirliyinin Qax və Zaqatala rayon dövlət yanğından mühafizə hissələrinin texnikaları və şəxsi heyətləri, yerli sakinlər və müvafiq qurum nümayəndələri cəlb edilib. İlkin məlumata görə, yanğına səbəb gecə saatlarında yanğın baş verən ərazidə iri gövdəli ağacı ildırım vurması olub. Hazırda dağlıq meşəlik ərazidəki yanğın nəzarətə götürülüb, söndürülmə prosesi aparılıb. Qubada ağır yol nəqliyyat hadisəsi baş verib, 3 qadın və 2 kişi olmaqla 5 nəfər ölüb. Yeniyavaz.com reporta istinadən xəbər verir ki, hadisə rayonun Alekseyevka kəndində qeydə alınıb. Belə ki, 1922 dövlət nömrə nişanlı Mercedes markalı minik avtomobili idarə etməni itirərək yol kənarındakı qovaq ağacına çırpılıb. Ölənlərin şəxsiyyətləri müəyyənləşdirilir. Qeyd edək ki, Nazirliyin böhran vəziyyətlərində idarə etmə mərkəzinə daxil olan məlumata əsasən Quba rayonu Alekseyevka kəndində Mercedes markalı minik avtomobili yol kənarındakı ağaca çırpılıb. Hadisə yerinə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq xilasetmə qüvvələri sıxlı vəziyyətdə 2 nəfərin meyitini deformasiyaya uğrayan nəqliyyat vasitəsindən çıxararaq aidiyyatı üzrə təhvil veriblər. Faktla bağlı araşdırma aparılır.